tanıdaşlar adamdır qardaşım. Yersiz bir insanları gəlib düşmüşük orada yaşayırıq. Vallahi imkanımız olsa heç kim burada yaşamaz. Yəni burada yəni bərbaddır da, yəni yaşayış yoxdur. Uşaqlara məsələn günü dəyir, xəstəliklər başalıb gedir. Kanalımıza müraciət edən Şirvan şəhər Gülvala Şıbalaoğlu küçəsinin bir qrup sakinləri bildirirlər ki, yaşadıkları ərazidə kanalizasiya xətti olmadığından onlar öz hesablarına müəyyən qədər çəkib kanalizasiya xəttinə birləşdiriblər. Lakin həmin boru tutulduğundan çirkab suları ərazidə üzə çıxaraq xoşagəlməz mənzərə yaradıb. Sakinlərin sözlərinə görə dəfələrlə bununla bağlı Azərsu Şirvan Su Kanal İdarəsinə müraciət etsələr də orada xidmət sahəsi olmadığı deyilib və bunun üçün də vəziyyət dəyişməz olaraq qalıb. Vətəndaşlar kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək onlara köməklik göstərilməsini xahiş edirlər. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Tanıdaşlar adamdır qardaşım. Gürbana Şıbalaoğlu küçəsində yaşayıram. Mustafa Əvaz Habil oğlu. Çəkmişik öz gücümüzə çəkmişik. Su idarəsinə gedib deyir, necə də şikayət edir, deyir mənlik deyir. Ged başqa qurumlara. Xəstəlik bir yandan, rütubət bir yandan, hüni, məndən milçək, qalmışıq giriz girib. Sizdən kömək istəyirik, xahiş edirik. Kimdən kömək istəyək? Yersiz bir insanları gəlib düşmüşük orada yaşayırıq. Vallahi imkanımız olsa heç kim burada yaşamaz. İmkansız insanları gəlib düşmüşük bura. Kiməsə kömək istəyirik də bizə kimsə kömək eləsin. Biz kömək istəyirik. Yəni burada yəni bərbaddır da, yəni yaşayış yoxdur. Uşaqlara məsələn günü dəyir, xəstəliklər başalıb gedir. Xahiş edirik kömək eləsin. Hara getmək lazımdır? Bizə kimsə desin də belə. Heç kimdən heç nə istəmirik. Bax budur yaşayışımız budur. Gəlsinlər, yoxlasınlar, görürsünüz. Öz çoxumuza qədər imkanımız axırında çəkmişik. Valla, gücümüz nəyə satır, onu eləyirik. Gücümüz çox yoxdur. Bir gün işləmdir, bir gün işləmdir. Çörək bunun gücünə tapır, Allah'a amin. Heç kimdən çörək istəmirik, heç kimdən ev istəmirik. Oturmuşuq da. Valla, hünə ağzımıza dolur, evin içərisində gəlir, dolur içərisində. Evə dolur.